Yaponiyada yanvarın 1-də baş verən 7,6 bal gücündə zəlzələdən sonra yağmurlu hava şəraiti xilas etmə və təmizlik işlərində problemlər yaradıb. Fəlakət bölgəsində 30 min adam evsiz qalıb, 10 minlərlə evin və obyektin elektrik təchizatı isə kəsilib. Ölkənin baş naziri Fumio Kisida gözlənilən şaxtalı və qarlı hava şəraitində evsiz insanların qorunması üçün təcili tədbirlərin görüləcəyini və bölgəyə isti paltar, çadır və yanacaq göndəriləcəyini bildirib. Həlak olanların sayı artıq 128 nəfərə çatıb, 222 nəfər hələ də itkin hesab edilir.